Salam hörmətli izləyicilərimiz, biz bugün hal-hazırda Mərdəkanda yaxşı bir məhlələrin birində Merlin Gözəllik Salona girən küçənin lap yanında makarondan gələndə yola yaxın Bravo Marketin arxasında 8 sotun içərisində çox möhtəşəm bir bağ evinin, villanın təqdimatına gəlmişik. Bağ evimiz 240 kvadratdan ibarətdir. Biz hal-hazırda düz demək olar ki, küçədən girişdə avtomatik qapısı olan qapının yanındayıq. Oradan qapıdan birbaşa girişdə görürsünüz. İki maşının üstü bağlı qarajı var. Hansı iki maşın yerləşir. Bir də bura əl damıdır, bağlıdır. Buradan da maşın üçün, instrument yığmaq üçün, əl damı kimi istifadə eləmək üçün bir yer tikilir. Bundan əlavə olaraq görürsünüz, gözəllik, bir gözəl güllü çiçəkli bir bağçası var, bağı var. İşıqlandırma çox gözəldir, süperdir. Sonra evimizin qabağında, terasın düz qarşısında, evin qabağında görürsünüz, deməli, bir mətbəxin pəncərəsi hovuza baxır, bir də yataq otağının pəncərəsi birbaşa hovuza baxır. Hovuzumuz çox möhtəşəm bir böyük hovuza malik olan bir böyük bir hovuzdur. Mən sizə bir də burada, burada bir sanuzeli var, həyət. Sanitar qovşağı. Hansı ki, hovuzdan çıxanda, çıxan adam hovuzdan evə geçməsin yumağa. Yəni, burada həyətdə sanitar qovşağından istifadə edib, yunub, evə gedir, gedə bilər. Ondan əlavə olaraq, bütün suvarma sistemləri hamısı çəkilib. Bura şəlalədir. Hansı ki, qoşulanda buradan su qəşəng belə dökülür buradan. Oradan axır, hovuza gedir. Hovuza. Hovuzumuz filtrlidir, filtrli hovuzdur. Hal-hazırda görürsünüz, hava belə olduğundan o işləyir. Bura isə bizim terasımız, teras. Gələcəyinə belə bir şey eləmək olar. Kim istəsə bu terası şüşəbənd, yəni cam balkonla bağlayıb, qışda da istifadə edə bilər. Onu da sizə deyim ki, yerimiz bura, isti polman təhsiz olunur. Yəni bura, tametin altı isti polman təhsiz olunur. Burada görürsünüz, qaz peçi var hal-hazırda. Sonra dövlət xətrindən gələn su ilə təhsil olunmuş bir su işlətmək üçün valikimiz var. Kebabxana görürsünüz inşa olunur burada. Siz hal-hazırda həyətlə tanış oldunuz. Biz keçək bundan sonra evimizin içərisindən də sizi tanış edirik. Biz hal-hazırda evin içərisindəyik. Mərkəzi giriş qapısı. Buyurun, keçin. Qapını örtün. Bura qonaq otağıdır. Görürsünüz, qonaq otağımız geniş bir qonaq otağına malik olar. Qonaq otağımız birbaşa böyük pəncərələri hamısı yaşıllığa baxır. Evin qabağında çox möhtəşəmdir. Yaşıllıq zonası salınır. İşıqlandırma görürüz həyətdən. Avtomatik olaraq işıqlandırmanın təhsil olunur. Sonra evimizin qapısının ağzında görürsünüz, güzgülü bir şikaf yığılır. Şikaf birbaşa divarın içərisində yığılır. Yəni, bayraq divardan çıxmaq yox, yəni divardan istifadə eləməklə şikaf yoxdur. O da bilinir ki, divarın qalınlığıdır, nə qalınlığıdır. Bundan sonra biz buradan keçirik birbaşa mətbəxə. Mətbəximizin qapısı bir maddə belə inşa edilib. Bu qapıdan istifadə olunur. Güllü tavanın malikini görürsünüz. Mebel yığılır, mətbəx mebeli, qaz sobası. Sonra, bundan sonra bütün demək olar ki, hər bir şey burada təhsil olunur. Buradan necə istifadə eləmək, hansı şikaflar yaradır, sonra burada, yenə deyirəm, bayaq sədimişdir, mətbəxiniz birbaşa terasa, hovuza baxır. Hündür, böyük bir qapısı var, pəncərə əvəz edən, çölə çıxmaqla onlardan istifadə eləmək. Bir ümumi sanitəri. Burada sanitəri deyilmiş bir istəyəsindən, bura çamaşırxanadır, çamaşırxanadan da birbaşa qabiyyə küçəyə çıxmağa yolu var, yəni kim istəsə orada da istifadə edəmək üçün. Ondan sonra bura birinci yataq otağımızdır. Üzr sizə burada işıqlar yanmır deyəndən biraz qaranlıqdır, görürsünüz. Bura birinci yataq otağımız. Evimiz bütün istif olunan, təhsil olunur, istif olunan kombi sistemidir. Bura ikinci yataq otağımızdır bizim. Pərdələr hamısı qurulur. Çox gözəl, möhtəşəm bir təmirə malik, deyil mi? Görsünüz, burada qonaq otağında çox gözəl işıqlandırma var. Bundan əlavə olaraq, bura ümumi sanuz evdir, evimizin içərisində. Bu bizim evimizin daxilində.
Üçüncü yatak otağı. Bu ise bizim dördüncü yatak otağımız. Sonuncu ve dördüncü yatak otağımız. Ve özünün şəxsi sanuzi. Mən bir daha size evimiz hakkında məlumat verim ve evin qiymətini de size söyleyeyim. Evimiz Mərdəkanda, Mərdəkan Gözəllik Salonunun girişində, mərkəzi küçədən qala Mərdəkan yolunun üstündə yerləşir. Bravo marşı çok yakın yerdədir. Bütün kommunikasiya demək olar ki burada var. Qaz, su, işıq, telefon xətti, internet, hər bir şey yerləşir. Onda sizin ki, burada Mərdəkanda yəni tək tük yerlərdə kanalizasiya sistemi var. Hamısı burada demək olar ki, şamlı sisteminə istifadə olunur. Burada yatar otağımız görürsünüz birbaşa terasa və hovuza baxır. Evimiz 240 kvadratdan ibarətdir. Qiymət 450 bin manatla bazara çıxarılır. Sənədlər qutucadır. Bizi bəyənməyi, like eləməyi və paylaşmağı unutmayın. Bir də kanalımıza abunə olun, xahiş edirəm. Çox sağ olun, minnətdarım.